لبیک یا زهرا لبیک یا زهرا لبیک یا زهرا یا فاطمه لبیک یا زهرا لبیک یا زهرا لبیک یا زهرا یا فاطمه. اللهم صل على فاطمة وأبيها وبعلها وبنيها وسر المستودع فيها بعدد ما أحاط علمك. قالت فاطمة الزهراء سيدة النساء العالمين صبت علي مصائب صبت علي مصائب لو أنها صبت على الأيام سرنا ليالينا. خانم فاطمه زهرا buyurar o musibetler ki bana üz verdi, o eğer gündüze üz verseydi o dönüb olardı karanlık gece. Eyyam eyyam fatmiyyedi. Allah bütün azadarlıkları inşallah kabul etsin. Ben Hazreti Zehra'nın bir vəsiyyətiyle inşallah məclisimizi başlayaq. Gəl can verir Zehra Ali can, ey aləmə Mola Ali can, bir kəs o tənha Ali can, bağrım olubdu qanəm oğlim, canım sənə qurbanəm oğli, canəm oğli, canəm oğli. Gerçi sənə dil bəs deyəm mən, xəstəyəm mən, xəstəyəm mən. Qur'an oxuyacan üstəyəm mən, xəstəyəm mən, xəstəyəm mən, xəstəyəm mən, Əli can, xəstəyəm mən, xəstəyəm mən. Xanım Zəhra can üstündə Əliyə bu sözləri dedi, cavabını oxuyayım. Gördülər Mevla Əli də gözünün yaşını sildi, Fatıma ağlama mən bir kəsə. Sən yavər idin, tək can və birləşər idin, Heydərə qəm pərvər idin, Zəhrə haqqın var ölsəm qəmdən indi, dərdün bu cana çox çətindi. Dil gəmindi, can həzindi. Bil halimi söz dilimdən, getmə Zəhra, getmə Zəhra. Dur qəm günümdə tut əlimdən, getmə Zəhra, getmə Zəhra. Əli ağlama, Ali ağlama, ağlama, ağlama. Verəndə quslu mənə köynəyi çıxatmayasan, düşar olub bədənim dərdi bir dəva əlindən. Ali tamamı xas vəsiyyətlərin elədi, o ki eşidimsin məni gecə dəfn elə. Gecə quslu ver, gecə kəfən elə, elimdən məni gecə ayır. Əli can,
Amma məxsus vəsiyyətlərindən biri bu idi, dedi Əli, verəndən qüslü mənəm, köynəyi çıxartmayasın. Düçar olub bədənim dərdi bir dəvə əlindən. Özündə görsən onu, qoyma Zeynəbim də görəm. Gəlin gedəndə də qoymaz o qız həna əlindən. Yanaram Hüseyin, şəb-i zifafi qapıda dayan mənim yerimə. Duayı xeyr elə, əl versin aşinam əlinə. Əli, sifariş elə mənim dilimcə damadım. Denən ki, yaxşı düşün, dur rüfor bəha əlinə. Əli, mənim qızım anasızdı, acıqlı söz deməsin, yanar yanar anasız, qız baxar, xuda əlinə. Qutardım və rozəmi, eyni tibqi vəsiyyətlərin əli elədi. O, Kərbəla istəyənlər, xanım Zeynəb, evdən istədi gəlin gedəm, gəlin köçəm. Hamı baxır, görəsən Allah bu qız neyniyəcək? Əlidir, gözüm bu baladadır, istir evdən ayrılan. Döndü bir dana baxdı, boynu çiğnində aynan. Nənə, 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 nənə. Onda Əli dilə gəldi, başda var macərası Zeynəbimin. Başa yetməz bəlası Zeynəbimin. Əli istir xanımı evdən gəlin köçütsün, gətirdin Abdullah ibn Cəfərin yanında, dedi Abdullah, nənəsinin sifarişin gərək sənə deyəm. Həmsəri bab əfadi qədrini bil, vəsvə gəlməz vəfasız Zeynəbimin. Səndən xaişim budur Abdullah, mani olma Hüseyni görməyinə. Ələ gəlsin rızası Zeynəbimin. Bunları dedi dedi, bir də səndən varımdı bir xaiş. Olsa can fədası Zeynəbimin. Anasız qızdı, tündə acıqlanma. Var ürədə yarası Zeynəbimin. Şaşı bu yedi qardaşın yerinə, sağ olaydı anası Zeynəbimin, anası Zeynəbimin, anası Zeynəbimin. Yanaram Hüseyin, aydın, aydın, aydın. Tabut-i Fatma evdən xaric oldu, bu da mənim axir sözüm, zəhmətim tamam. Ay Fatmiyyə tutan əzizlər, qardaşlar, Allah tez bir zamanda bəqinin zəvvari olmağı sizə nəsib eləsin. Tabut evdən xaric olandan xanım Zeynəb gəldi dayandı. Ana, delə şəb eyliyib səfər, hara gedirsən, ay ana. Qalıbdı dört balam mələr, hara gedirsən, ay ana, baba. Baba gedirsiniz baba, sözüm yox, amma sifarişim var baba. Mənim anam həyalıdır, başı onun bəlalıdır. Baba sifarişim var baba, yavaş qoyun məzarına qolusunu. Yaralıdır, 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 yaralıdır. Assalamu aleyk ya Fatimatu Zehra, ya qurrata aynir Resul, ya mazlum.